İstanbul'da qanuni uğurların toplantısı kesilib. Lentazın əldə etdiyi məlumata görə, toplantıda bir neçə avtoritet tazlandırılıb. Əslən lirikdən olan, amma masallıda böyüyüb başa çatdığı üçün, kriminal aləmdə masallı Zaur, İstanbul Zaur kimi tanınan Azərbaycanlı da qanuni uğur adı verilib. Əldə etdiyimiz başqa bir məlumata görə, yaxın vaxtlarda hazırda Fransada həbsdə olan Emin Qasımov, yəni Emin Naxçıvanski, Qobustan Qapalı həbsxanasında cəza çəkən Firdovsi Mustafayev, yəni Gəncəli Firdovsi də yaxın zamanlarda qanuni uğru adını alacaq. Başqa bir məlumata görə, Səbrabatlı Hikmətin qardaş oğlu və hazırda Türkiyədə yaşayan Məmmədqulu Muxtarova isə yenə də uğru adı verilməyib. Səbəbi Lotuqulinin qardaşı Namik Bakinskinin buna mane olmasıdır. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.